Deyirlər, elə insanlar var ki, doğulanda elə şəhid kimi doğulur, vətən sevdalısı olur. Elə qonağı olduğumuz ailənin övladı da o vətənsevər igidlərdəndir. Torpağını, elini sonsuz məhəbbətlə sevən Amid Qədirov Xudatın Çiləgir kəndində doğulub, boya başa çatıb. 24 yaşına yenicə qədəm qoyan Amid, sentyabrın 19-unda başlamış lokal antiterror əməliyyatı zamanı anasından halallıq istəyərək döyüşlərə yollanıb, qəhrəmancasına savaşıb. Deyilənə görə o, sərras atıcı olsa da, özü ilə düşmən snayperinin qurbanı olub. Kanal oyunçu olaraq biz də Qədirovlar ailəsinin qonağı olduq, acılarını paylaşdıq. Amid Qədirov, sən ailən üçün, dostların üçün, səni çox sevən istəklin üçün, bütöv Azərbaycan üçün ölməzsən, şəhid oğul. Sən ölməzsən, müharibə adamı. Mənim qardaşım Qədirov Amid Qurbanoğlu 2000 təvəllüd 09-19-2023-cü ildə saat 19:30 ərazilərində Kəlbəcər rayonu Məşədüzü Cıdır sayılan ərazisində dumanlı havada düşmən gülləsinə tuş gələrək, snaperinə tuş gələrək şəhid olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Mən fəxr edirəm ki, mənim qardaşım torpağı üçün milləti üçün canına fəda elədi. Mən fəxr edirəm ki, mənim qardaşım şəhiddir, mən bir şəhid qardaşıyam və buna görə də özümə qürur duyuram və bir daha söyləyirəm ki, Allah bütün qazilərimizə, qazi valideynlərinə, ailəsinə səbir versin. Mən də bir qazi qardaşı olaraq, yəni özümlə fəxr edirəm ki, mənim qardaşım şəhid oldu, ən şəhidlik zirvəsi ən uca zirvədir və şəhidlik zirvəsinə yüksəldi. Şəhər sabahın ayı 20-si alın. 19-u, səhərsə, oğlundan işləyir. Mən pis hisslər keçirdim. Çox heyecanlandım, çox heyecanlandım. Və bir bu yana baxanda da vətən uğrunda qəhrəman olmalı. Onu çox şad idim. Arsız balamın qəhrəman olmaq, şəhid olmaq. Mən də daha nə deyə bilərdim ona? Mən də bir qəhrəman kimi qürur duyuram balamın. Bax, övladlarınızın içərisində ən çox Amid daha çox vətənə bağlı idi. Ailədən çox vətənə bağlı idi. Və ümumiyyətlə, son görüşünüz nə vaxt olub və hansı sözlər sizin daha çox yaddaşınızda qalıb? Son görüşü bir ay bundan qabaqdır, iki günə gəlir. Onda da dedim, amma əşyalarımı hamısını gətirmişəm və ad günüsünə gəlir. Ad gününə gəlmişdi, ağustun 4-ü. 23 yaşı tamam olub oğlumun, 24 yaşı keçib. Dedim, amma mən çağırırlar getməliyəm. 3 gün qabaq, qısqadan qabaq getdi. Dedim, bala, çağırırlar, gedirsən, get də. Nə deyil dərdim ki, onu saxlaya bilməzdim. Vətən torpağım qurmaq çəkilirdi. Bax, bu əşyalarını özümün sizə təhvil verdi? Bəli, özü mənə bu əşyalarını hamısını verir ki, amma bunları saxla, hasansı lazım olar. Onları hamısını özü verir mənə əşyalarını. Hələ, bunlar yarısıdır. Mən pis hisslər düzdə keçirmişəm, amma belə də baxanda çox da xoşbaxt sayıram ki, özümə mənim oğlum vətən oğlumda şəhid olub. Bu mənim üçün qorurdu, bu mənim üçün ən dünyada ən bir yaxşı
kaldı. Özü de isteği belli olur ki, şehit olsun. Arzusuydu olacak vaxtdan onu. Deyildi birinci, vətən benim anamdı. Sonra da öz anamdı benim. Həmşi o sözleri deyirdi. Birinci deyir, torpağımda camı da koyaram, sonra da anamı çok koyaram. Böyle kahraman uşağıydı o. Danışdıqlarından belə çıxıb. Əxəncə belə sözleri deyirdi. Şəhid Ahmet benim kardeşimin balasıdır. Deməli, yani gözümüzün qabağında böyüyən uşaqdır. Ailədə 6 nəfər olublar. Amma bu hamısından fərqlənirdi. Nəinki ailədə, kənddə, nəinki kənddə, bütün rayonda fərqlənirdi. Onu sevməyən bir insan yox idi. Yəni o qədər sevimli, sevilməli bir adam idi. Elə bilin ki, o hərbi xidmətə başlayanda, sonra vətəni qorumaq sənətini seçəndə düşünürdüm ki, ilahi, bunda şəhidə xas olan bütün xüsusiyyətlər var. Görkəmindən tutmuş xarakterinə qədər. Və həmişə də ürəyimdən gizilti keçirdi ki, bu şəhid olacaq. Və həqiqətən gəlib belə oldu. Ümumiyyətlə, şəhid Amidin sizlə bölüşəcəyi hansısa bir sirri olubmu? Ki, mənim bunu, məsələn, atasından yox, məhz ata əvəzi əmisi ilə bölüşüb bu sirri. Əlbəttə olub. Olub. Məsəl üçün, bunun sevgilisi varmış. Ayın 22-sində gələcəkmiş, yəni biz elçi getməliydik. Amma tabutu gəldi, təəssüf ki. O gözəl rəqqasıydı. Bilirsiniz necə gözəl oynayırdı. Xüsusilə ləzginkar rəqsin. Bütün kənar kəndlərdən gəlib baxmaq üçün ona sıraya düzülürdülər. Çox gözəl dostları var idi, çünki özü gözəl insan idi. Əsl şəhid xarakterli bir adam idi. Belə deyirlər, ölməli deyildi, şəhid olmalıydı, şəhid də oldu. Allah rəhmət eləsin. O dəfə mən elə o xəbəri eşidən kimi düzü dözmədim, mən ürəyimi şeirə açıram. Elə dərhal o şeiri yazmışam, icazı versəyiz, elə onu oxuyardım qəbrinin üstündə. Şəhid oğul, qardaşım oğlu, şəhid Amid Qədirova. Vətən sənə oğul dedi, ana kimi sevdin onu. Varlığının ilk anından sona kimi sevdin onu. Can verdiyin son nəfəsə ana kimi sevdin onu. Azadlığın üfüqündə nur şöləsən, şəhid oğul. Sən ölməzsən, sən ölməzsən, şəhid oğul. Bircə günlük döyüşünlə uddun əsrin hərbinisən. Müstəcəb dəmir yumruğun, hiss etdirdin zərbini sən, tazı kimi quyruğunu qısıb qaçdı mənfur düşmən. Cəhənnəmə vasil oldu yol kəsən, şəhid oğul, sən ölməzsən. Sən ölməzsən, şəhid oğul. Ürəyimiz qürur duyur, boğulsaq da göz yaşına. Sən adını həkk elədin tarixin daş yaddaşına. Hünərinlə son qoyuldu yüz illərin savaşına. Şər qoşunun dayandırdın, sənə əhsən şəhid oğul. Sən ölməzsən, sən ölməzsən şəhid oğul. Sən elə bir oğul idin, ruhun nurlu, qəlbin təmiz. Elə qovdun Qarabağda düşmənlərdən qalmadıyız. Azad oldu Xocalımız, Ağdərimiz, Xankəndimiz. Azadlığın xilasına son naxşı sən vurdun, sən. Şəhid oğul, sən ölməzsən. Sən ölməzsən, şəhid oğul. Sənin kimi oğlu olan bir məmləkət yenilməzdi. Məmməd Qədir yazmır bunu. Ürəyindən qopan səsdir. Mələklərin məqamında qalib ruhun müqəddəsdir. İnsanlığın fövqündəsən. Sən ölməzsən, şəhid oğul. Sən ölməzsən. Sən ölməzsən, şəhid oğul. Allah rəhmət eləsin bütün şəhidlərimizə. O bir işarət etdi ki, burada mən şəhid olacağım, mənə bağışlayacağım. Zəhmətlər bizi halal edin. Oğlunuz hərbiçi olub da? Bəli. Süyü təyinat. Və ümumiyyətlə, onun vətənə olan sevgisini, belə deyək də, necə tərənim eləyə bilərsiniz? Vətənə sevgisini bu hərəkətlərin, əməllərinə mən tərənim eləyə bilirəm.
Yani o yüreğim o okuyor da. Asık asıkar. O hareketlerine, dövüşlerine ben onu duyuyorum. Yüreğim okuyor. Sizin neçe evladınız var? Bizim 6 evladımız var. 3 bacı, 3 kardeş. Bak, Amir öbür evlatlardan neyle farklanır? Amir öbür evlatlardan bu dövüşçü hareketlerinden, taktikasını seçilir. Vətənə bağlılığı ilə. Bəli, bəli, bəli. Vətənə bağlılığı, bu hər podkodda, təlimdə keçib, onlar bilir. Onlar onunla fərqlənir. Və bir də övladınız necə şəhid olub da? Bu haqda məlumatınız var mı? Yəni, burada məlumat alıram da. Necə şəhid olub? Şəhid olub da, gecə qaranlıq postlar təmin edib. Necə vurulub? Vurub da. Gizlənə yemək görməmişim, onu burada məlumat alıram. Telefonda görəm. Ağacın altında gizlənə vurubladı, snayperlə. Snayperlə vurulur. Ağır yaraları mənə orada qalıb çıxara bilmirlər. Şəhidlər hamısı bizim balamızdır. Bizim evlatlarımız. Vətən uğrunda bunlar canlarını fəda elədilər. Yaralıları xilas eləyib sağaltmaq lazımdır. İtkinlərimizi də Allahdan arzu edirəm ki, hamısı yerinə tapılsın, gəlsin. Düzdür, ürəyimiz qan ağlasa da böyük şərəfdir ki, qardaşımız gedib ölümün ən gözəl, ən şərəflisini, şəhid statusunu öz adına bizə, vətənə layiq bildi. Bizim üçün böyük şərəfdir və bizim üçün bu ömürlük bizim yaddan çıxmayacaq, bizim borcunu yerinə yetirdi və bizim üçün fəxridir, bizim fəxrimizdir. Ümumiyyətlə, qardaşınla söhbət etəndə, son söhbətində nə cür yadında qalıb, nələr xatırlayırsan? Deyirdim ki, biz orada qorxmursanmı, deyirdim. Deyirdim ki, biz sən üçün çətin deyilmi? Deyirdi, yox, əvvəlcə deyirdi. Bura gəlirəm, dedi, dayana bilmirəm. İki gün də olsa gəlirdi, amma dayana bilmirəm, havam çatmır burada, deyir. Elə o dağlardır, deyir, mənim evim, elə deyirdi. Deyirdi, mən oralarsız qala bilmərəm, deyirdi. Mən çölsüz, bayırsız qala bilmərəm. Havası çatmırdı, heç evdə qərar tutmurdu, heç. 5 dəqiqə yanırdı, sonra çıxırdı yenə. Deyirdi, yox, mən eləyə bilmərəm, deyirdi, orasız, deyirdi. Həmişə şəkillər paylaşırdı telefonda, statuslarında. Şəhidlərin şəkillərini. Deyirdi, bir gün mənə də belə paylaşacaqlar, deyirdi. Hamısı hər şeyi də bilirdi, ürəyinə damışdı. Hiss eləyirdi. Axırıncı gəldə də hamısının paltarlarının, hər bir əşyasını getirdi. Dedi ki, hər şey ola bilər. Sonra ölümündən bir saat qabaq qardaşına yazdı mesaj. Dedi, mən gedirəm. Qayıtsam Allah bilir, qayıtmasam yenə vətən sağ olsun, dedi. Adımı yaşatın və məni unutmayın. Arzuları var idi. Demişdi ki, İnşallah bu müharibədən sağ çıxsam, qayıtsam demişdi. Şəhid İkramın adına küçənin ortasında kənddə bir bulaq tikdirəcəm demişdi. Qardaşıma demişdi, böyük qardaşıma. Amma mən qayıtmasam demişdi. Mənim şəkilimi də İkramın şəkilini yanına qoyub, bu işi mənim yerimə siz davam edərsiniz. Elə demişdi. Demişdi, həmişə ailəsini, həmişə deyirdi, atama yaxşı baxın, anama, ancaq elə heç özüm fikirləşmədi. Həmişə deyir, anama yaxşı baxın, atama yaxşı baxın, deyirdi. İstəyirdi, onlar yaxşı yaşasınlar. Deyirdi, siz yaxşı olun, mən də yaxşı olacaq. Şəhadətə ucalmağından 3 gün əvvəl zəng elədi, axşam vaxtı. Dedi, hələ o 2 kəlməni dedi. Dedi ki, özündən müqayət ol, bir də uşaqlardan. Dedi, söndürdü, dedi, çox danışa bilmirəm. Sözü dedi bir də mənə. Deyirdim, əsasən özvə yaxşı, özündən müqayət ol. Deyirdi, mən yaxşıyam, siz yaxşı olun, deyirdi, mən də yaxşıyam. Kəlmə həmişə deyirdi. Tanım, gözümün qabağında böyüyüb. Heç ölsəm də yadımdan çıxmaz bu boyda vaxtından. Nələr çəkib onu Allah bilir. Allah indi dəlimizdən aldı, apardı. Qoymadı ki, bir gün görsün. Atası, anası çeylədi, ancaq özü gün görmədi, içində yaşamadı. Amid mənim sevgili yoldaşım idi. Amid məktəb vaxtlarından elə çox belə ürəkli bir oğlan idi. O elə sinif uşaqlarına qarşı çox belə mehriban, düşüncəli bir insan idi. Yəni, ona, Allahdan ona rəhmət diləyirəm. O, bizim aramıza belə gəlməməli idi. Biz onu Bəyli Qasımda görmək arzusundaydıq.
O belə gəlməməliydi bizim aramıza. Belə ki, o bizim başımızı dik tutdu. Biz ondan fəxriyik, biz onun ruhunun qarşısında baş əydik. Allah onu rəhmət eləsin. O ölməyib, o bizim hər zaman qəlbimizdədir. O şəhidlik zirvəsini ocalıb. Mən onun şəhidlik zirvəsini mübarəkdir deyirəm. O böyük bir zirvəyə qalxdı. Allah ona rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Əskərlərimizə can sağlığı versin. Qazilərimizə də Allahdan şəfə diləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən şəhid Amid Qədirovun dostuyam. O arzula olub ki, həmişə 3 gün qalmışdı mənə yazdı ki, qardaşım, mən şəhid olacam. Sən xoşbəxt ol. O arzusu idi. Deyirdim, qardaşım, niyə? Deyirdim, mən torpağımı sevirəm. Həmişə arzusu olub onu. Deyirdim, sən xoşbəxt ol. O arzusu olub. Thank you.